Üstə oturdu Əli, Allahın aslanı. Fatimənin başını aldı dizinin üstünə. Fənada ya Zəhra. Başladı çağırmağa. Çağırdı ya Zəhra. Fələm tüəllimhu. Cavab gəlmədi. Çarəsiz, tənha, qərib, adamsız Əli. Oturub Fatimənin başının üstündə. Təzdən çağırdı. Fənada ya bintə Rəsulillah. Çağırdı ey peyğəmbərin qızı. Fələm tüəllimhu. Gördü cavab gəlmədi. Deyir, yenə çağırdı. Fənada ya Fatimə, kəllimini. Çağırdı ya Fatimə, danış məndən. Danış məndən. Olmaya məni tanımırsan. Və ənə bunu əmmi və ənə bunu əmmikə, mən sənin əmin oğlu Əliyəm. Deyir, Əlinin adını eşidəndə yazırlar ki, və fətəhət aynəyha və nəzərət iləyh. Deyir, o xanım o vəziyyətdə gözlərini açdı və baxdı Əliyə. Baxdı Əliyə. Belə şey yazır, bax, yazır ki, və bəkət və bəka, ikisi də ağladı. Xanım ağladı, Həzrət Əli də ağladı, ikisi də ağladı. Sizə mən ən həssas vaxtdan danışıram, ha, xanım Zəhranın axır dəqiqələrindən. Əli ilə vida zamanından. Ağırdı bu, çox ağırdı. Deyir, belə vəziyyətdə baxdı Əliyə, dedi, Əli, əlvida. Əlvida və huvə yevmul firaq, ayrılıq günü gəldi, çatdı. Əlican, ayrılırıq. Ayrılırıq. Bunu deyəndə ki, ayrılırıq, gördü ki, Əlinin ürəyi az qalır dayansın. Yazırlar, baxdı, gördü ki, Əlinin rəngi saralıb, ürəyi az qalır dayansın. Bu məqamda idi ki, dedi ki, və bikili, və bikilil yetama. Əli, ağla mənə, ağla yetimlərimə. Ağla ki, ürəyim partlamasın. Ağla yetimlərimə dedi, amma hamısının içindən birini ayırdı. Və qətili bi təffil İraq. Hüseynə hamısından çox ağla. Uşaqlarımın hamısını ağla, amma Hüseynə hamısından çox ağla. Ən çox Hüseynə ağla. Hüseynin ağlamalı günləri var qabaqda. Əli bu neçə günləri ağlaya bilmirdi evdə. Bilirsiniz niyə? Ağlayan kim uşaqlar hamısı dövrəsinə yığışıb, hamısı yana-yana ağlayırdılar. Ona görə ürəyi gəlmirdi evdə ağlasın. Gözləyirdi onları yatızdırsın, yuxuya versin, sonra çıxırdı evdən gedirdi. Salman deyir, ürəyim sıxıldı, Fatiməsiz Mədinədə qalanmirdim. O namərdlərin içində qalanmirdim.